Mən İsrafilov Samir Sübhanoğlu. Sosial şəbəkələrdə yayılan artıq və əski məlumatlardan əlaqədar sizə müraciət edirəm. Mənim atam heç bir təzyiqlərə, hansısa seçki dairələrdə heç bir təzyiqə məruz qalmamışdı. Mənim atam 2 dəfə mürək sarayı keçirmişdi və stent qoymuşdu ona. Bugün öz ürəyi ilə əlaqədar ürək infarktı keçirdiyinə görə rəhmətə getmişdir. Bunu siyasi oyunlara xahiş edirəm, çevirməyin.